Hirkan Milli Parkında qaydalara biganəlik həyatımıza təhlükədir mövzusunda seminar keçirilib. Fövqəladə Hallar Nazirliyinin və Ekologiya və Təbii Sərvətlər Nazirliyinin birgə təşəbbüsü ilə reallaşan tədbirdə Milli Parkın ərazisinə yaxın ətraf kəndlərinin sakinləri də iştirak ediblər. Seminarda Hirkan Milli Parkında fəaliyyət göstərən texniki işçilərə və bu ərazidə yaşayan sakinlərə payız və qış mövsümündə meşələrimizin yanğından qorunmasını təmin etmək üçün bir sıra zəruri tədbirlərin vacibliyi vurğulandı. Seminarda Fövqəladə Hallar Nazirliyinin Cənub Regional Dövlət Yanğın Nəzarəti Şöbəsinin rəisi Samir Kərimov və başqaları təbii və texnogen xarakterli fövqəladə hadisələr zamanı davranış qaydaları, ilkin tibbi yardımın düzgün göstərilməsi, fərdi mühafizə vasitələrindən və ilkin yanğın söndürmə avadanlıqlarından istifadə etmə qaydaları haqqında məruzələ çıxış etdilər. Bildirildi ki, Respublika ərazisində ehtimal olunan təbii fəlakətlərdən mühafizə üsulları və qaz cihazlarının istismarı zamanı təhlükəsizlik qaydalarına ciddi riayət olunmalıdır. Bundan başqa idarə və təşkilatların ilkin yanğın söndürmə vasitələri ilə təchiz olunmasının vacibliyi bir daha seminar iştirakçılarının nəzərinə çatdırıldı. Bu günlərim Hirkan Milli Parkında keçirilən tədbirdə əsas məqsədimiz milli sərvətimiz olan meşələri yanğından qorumaq, həmin sahədə çalışan insanları yanğın söndürmə alət və vasitələrindən istifadə qaydalarını izah etmək, yanğın vaxtı davranış qaydalarını onlara çatdırmaq idi. Məqsədimiz bu sahədə, digər obyektlərdə də yanğın təhlükəsizliyini təbliğ etmək, yanğınların sayının azaldılması, dəymiş ziyanların, yanğın nəticələrinin minimuma endirilməsi məqsədi ilə insanları maarifləndirməkdir. Bir neçə dəfə xırda yanğın səpkili işlər olub, yəni onun qarşısını biz qabaqcadan kənd sakini olaraq almışıq. Çətin mövqədə olanda da yəni Fövqəladə Hallar Nazirliyinin 112 xidmətinə biz zəng vururuq. 2004-cü ildə yaradılan Milli Parkın flora və faunasının qorunması üçün ərazidə xüsusi məlumatlandırıcı lövhələr də vurulub. Hirkan Milli Parkı 40.358.000 hektardan və 15.500 Züvan Dövlət Yasaqlığından və 550 hektar Rıvarıq Dövlət Yasaqlığından ibarətdir. Bunlarda 24 saatlik yanğına qarşı növbəçil cədvəli tərtib olunmuşdur. Yanğın söndürən balonlarımızdan əlavə 20 litr su kənləri ilə təmin olunmuşdur. Hirkan Milli Parkında 4 il ərzində heç bir xırda yanğın hadisəsi baş verməmişdir. Düşünürəm ki, bugünkü tədbir bizim gələcək iş planlarımızda da öz tövbələrini verəcəklər. Seminarın sonunda müxtəlif mövzularda hazırlanan videoçarx və fotoslaydlar nümayiş etdirildi. Fövqəladə Hallar Nazirliyi əməkdaşları tərəfindən sakinləri maraqlandıran suallar ətraflı cavablandırıldı. Eyüb Məmmədov, Nurani Əliyeva, Eldəniz Qurbanov, Lənkəran.